Azerbaycan Respublikası Müdafiə Nazirliyi Quru Qoşunları Komandanlığı Komando Dağ Təlim Mərkəzində keçirilmiş 7-ci qəbul komando başlanğıc kursunu bitirmiş və komando başlanğıc döyüş nişanını qazanmış, daşımaq hüququna malik olmuşdur. Dəfələrlə uğurlu təlimlərə görə sertifikatlarla tərtib olunmuşdur. Qarabağda gedən çətin döyüşlərdə igidliklə, həvəslə, həmişə ön sırada iştirak ederek vətən torpaqlarımızın keşində dayanmışdır. Bir yarım əskərliyini uğurlu başa vurmuş, son dəfə 2023-cü il 19 sentyabr tarixində Xocavənd və Xankəndi ərazilərində erməni terrorçularının törətdiyi vəhşiliklərə, zülümlərə son qoymaq üçün antiterror əməliyyatında böyük qəhrəmanlıq və şücaətlə son nəfəsinə qədər döyüşərək dostlarını xilas etmiş və ən ali zirvəyə şəhidlik zirvəsinə ucalmışdır. Şəhid olduqdan sonra Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev tərəfindən Vətən uğrunda medalı və 3-cü dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif olunmuşdur. İndi isə çıxış üçün söz verilir
Abşeron rayon icra hakimiyyətinin başçısı cənab Adil Fərzəliyev. Her vakit verir olsun. Bugün müqəddəs gündə Çekiyorsun, dur çek. şəhidlərimizin Salam elə. Ay sağ ol, Allah seni saklasın. Videolardan gelen şəhid valideynlərini salamlayıram. Bütün şəhidlərimizin qarşısında baş əymişiz. Bu tədbirdən öncə Əvvəlki kişi ilə və onun anası ilə xiyabanda oldu. Bizim xatirəsini və bütün müqəddəs şəhidlərimizin xatirəsini yad etdik. Bugün bizim üçün fəxrlə qeyd etdiyimiz müstəqilliyimizin, ərazi bütövlüyümüzün təminatçıları olan müqəddəs şəhidlərimizin sırasında son nöqtəni vuran 19 sentyabr antiterror əməliyyatında şəhid olan övladlarımızın sırasında Muradın xüsusi yeri var. Çünki Murad ailənin tək övladı olmasına baxmayaraq, öz qüruruyla, öz ləyaqəti ilə, öz sevgisi ilə, vətən torpaqlarına olan sevgisi ilə və vətən müharibəsində şəhid olan müqəddəs şəhidlərimizin ruhuna olan sevgisi ilə bu hisslərlə yaşaya-yaşaya nəhayət ki, ata və anasının alalığını olaraq ordu sıralarına yazıldı və könüllü olaraq yazıldı, onu da deyim sizə. Hansı ki, onun çağırış yaşı keçmişdi. Buna baxmayaraq, belə Xırdalanda müqəddəs şəhidlərimizin o xatirə komplekslərinin qarşısında gedərkən həmişə evə gəlib atasına deyərmiş ki, mən onların qabağında biraz özümü narahat hiss edirəm, çünki mən vətən borcumu verməmişim. Bu müqəddəs hissindən də burada aparıcı qeyd etdi. O əvvəl hərbi çağırış komissiyasına müraciət edərək o videoya yazıldı. Onun çağırışa dəvət olundu və ondan sonra isə əvvəl Nolay kimi tanıdığımız bizim Müdafiə Nazirliyinin ən sevik alayına yüz olmaq istədi. Orada müəyyən səbəblərdən alınmadı. Evin tək övladı olduğuna görə. Sonra isə komanda qrupaları tərkibində Gəncə şəhər ətrafında hərbi xidmətini davam elətdirdi və sentyabrın 19-unda mənfur düşmənlərimizin Azərbaycan xalqına xain əməllərindən seçilən və son 3 ilin dərslərindən özlərinə nəticə çıxartmayan erməni faşistlərinin bir dəlik dərsini vermək üçün Müzəffər Ali Başkomandanın dəmir yumruğu ətrafında bir daha birləşərək sentyabrın 19-unda bir günlük döyüşlərdə qəhrəmanlıq göstərərək şəhidlik zirvəsinə yüksəldi. Bugün Abşeron rayonunda 200'e yaxın vətən müharibəsi və ondan sonraki antiterror əməliyyatlarında şəhid olan övladlarımızın ailələri yaşayır. Onlar hamısı Azərbaycanın bütün regionlarında olduğu kimi Abşeron rayonunda da cəmiyyətimizin ən sahib seçilən və qabaqda gedən bütün tədbirlərimizin baş tacı olan insanlardır. Onların bir çoxu burada iştirak edir. Bugün şəhidlərimizin müqəddəs ruhu qarşısında biz öz dualarımızı səsləndirməklə yanaşı onların ailələrinə, onların yadigarlarına, onların xalqımıza əmanət etdiklərinə öz sevgimizi, bir Azərbaycan xalqı olaraq öz sevgi və məhəbbətimizi bildirməyimizin müxtəlif üsullarından istifadə edirik və çalışırıq ki, cəmiyyətimizin və xalqımızın sevgi məhəbbətini göstərə bilək. Və son elə zəfər seçkisində də mən məlumat üçün deyim ki, Abşeron rayonunun bütün şəhid ailələri, şəhidlərimizin əmanətləri və bütün qazilərimiz, vətən müharibəsi iştirakçıları öncül sıralarda bu seçkilərdə xalqımızın qələbə zəfərini öz imzasını atmış Müzəffər Ali Başkomandan mühtərəm prezidentimiz İlham Əliyevə səs verməklə vətənimizin ərazi bütövlüyünə, suverenliyinə sevgilərini bir daha göstərdilər. Bugün bizim
burada danışmaq üzrə mən şəhid ailələri bizim ailə üzvlərimizdir, oturanlar bilir. Ki, Abşeron rayon icra hakimiyyəti, Abşeron rayonunda fəaliyyət göstərən bütün dövlət qurumları, mühafizə orqanları, ictimai təşkilatlar bütün tədbirlərində şəhid ailələrimizin tədbirlərin ən əsas üzvü olaraq iştirakını özlərinə borc bilirlər. Ancaq mən sizə bir söz demək istəyirəm. Bu məclisdə Murad balamızın məclisində danışmaq bir balaca çətindir. Çünki ata-anasının tək övladı olub, vətən yolunda şəhid olan övladlarımızın sırasına qoşuldu və bizim rayonumuzun payına 3 belə şəhid payı düşüb. Bir müalicə bacımız var, Səxavət balamız da eyni qaydada könüllü surətdə vətən müharibəsində iştirak etmişdir və şəhidlik zirvəsinə yüksəlmişdir. Burada mən çox qəhrəmanlarımız haqqında danışa bilərəm. Demək olar ki, Abşeronun bütün şəhid ailələrinin, şəhidlərimizin hər birinin tərcümi halından bilirəm təxminən və həmişə də onlarla fərq edilmişik. Bunları birləşdirən bir hiss var. Vətənə, xalqa, millətə sevgi, torpağımıza böyük məhəbbət və xalqımıza, dəyərlərimizə böyük sevginin şahidi oluruq onların həyatını izləyərkən. Ona görə də bu ailələr, mən həmişə deyirəm, bir-birlərini tamamlayırlar. Bizim üçün böyük fəxrdir ki, şəhidlərimizin ailə üzvləri ilə birlikdə bu müqəddəs günlərimizi bir yerdə qeyd edirik. Milli bayramlarımızı, xalqımızın tarixinə düşən əziz günlərimizi bir yerdə qeyd edirik və eyni zamanda bizim rayonumuzda 130'a yaxın şəhid övladı əmanət kimi qalıb. Onların hər birisi cəmiyyətimizin gələcək inkişafında öz yerini demək üçün yüksək təhsil almaq üçün həm dövlətimiz tərəfindən, həm xalqımız tərəfindən, həm də aidiyyatı qurumlar tərəfindən müvafiq işlər həyata keçirilir. Bugün mühtərəm cənab prezidentimizin tapşırıqları əsasında şəhid ailələrinin və müharibədə əlillik dərəcəsi almış əziz övladlarımızın mənzil, məişət problemlərinin həlli ilə bağlı çox sayılı işlər həyata keçirilir və ən maraqlı odur ki, bizim əvvəllər stansiya Sumqayıt kimi tanıdığımız ərazidə vaxtilə məcburi köçkü, qaçqınlar və məcburi köçkünlər üzrə Dövlət Komitəsi tərəfindən inşa olunmuş binalara Respublikamızın müxtəlif bölgələrindən olan şəhid ailələrinin mənzil təminatı ilə bağlı tədbirlər həyata keçirilir və qazilərimizə, müharibə iştirakçılarımıza yerlər verilib. Həmin ərazidə Azərbaycan Respublikası Nazirlər Kabineti müvafiq qərarı ilə Abşeron rayonunun tabiçiliyinə verilib. Yaxın müddətlərdə Milli Məclis tərəfindən qəsəbənin adlandırılması və idarəetmə sisteminin həyata keçirilməsi üçün müvafiq addımlar atılacaq. O da böyük bir ailəmiz kök salacaq və biz icra hakimiyyəti olaraq çalışacağıq ki, qısa müddətdə həmin ərazidə lazım olan işləri həyata keçirək və ən əsası da orada yaşayan əziz şəhidlərimizin yadigarlarının və müharibə iştirakçılarının iş təminatı ilə bağlı məsələləri bu il çərçivəsində yoluna qoyaq. Bugün biz Murad balamızın əziz günündə onun valideynlərinə, təvəkkül kişiyə, sevimli anasına başsağlığı verməklə yanaşı bir şey bildirmək istəyirəm ki, keçən o vaxtı Murad balamızın sağlığında biz o ailəni tanımırıq üstündən alanda, yəni qohumlar, qonşular, belə. Ancaq bugün xalqımızın sevimli qəhrəmanları sırasına övlad verirlər və mən elə sevindirəm ki, bizim hər birimiz o ailənin üzüyük. Biz onlar cəmiyyətdə övladlarının adını yaşatmaqla yanaşı və bu yaşatmağı da biz onlara təlqin eləməliyik, onlarla birlikdə olmalıyıq. Bütün tədbirlərimizin ən sevimli iştirakçıları burada iştirak edən və etməyən şəhid ailələrdir. Təvəkkül kişi də öz hörməti ilə, izzəti ilə Xırdalanda tanınıb seçilən bir kişidir, mənim qardaşımdır. Biz bu ailəni qısa müddətdə tanısaq da bütün şəhid ailələri və icra hakimiyyətinin kollektivi bugün bizim üçün ən əziz insanların siyasında xüsusi yerləri var. Mən onları salamlayıram buradan və Murad balamızın bu anın günündə söz dediyimə görə çox qürurlanırım. Allah rəhmət eləsin.
Çox sağ olun cənab başçı. İndi isə söz verilir şəhid Murad Arzulayevin valideyni Təvəkkül Arzulayev. Çok sağ olun, hoş geldiniz. Genel ayaklarınız var olsun. Ne bileyim, ben bilmedim, böyle bir şey. Bizim bu şahitlerin gücüne, kuvvetine göre, burada eğleşen gazilerin gücüne, kuvvetine göre Azerbaycan hemşe de koydu, yansın Azerbaycan yönetine şehitlere göre, şehitler saklayıp Azerbaycan'a göre, bu gazilerimiz saklayıp. Birinin ayağı yok, birinin eli yok, birinin gözü yok. Herisi öz vətənin uğrunda bunlar hamısı canlarının yarısını koydular. Bəziləri hamısını koydu, bütün canını koydu, bəziləri de canının yarısını koydu bu vətənin uğrunda. Ne diyebilirim, ben istəyərdim ki, Azerbaycanın belə vətənbərvar, qəhrəman şəhidləri kimi, burada əyləşən qaziləri kimi oğulları çox olsun. Ne kadar çok olsa Azerbaycan batmaz. Prezidentimizin yumruğu altında hamısı birleşti, vətəni qorudu. Allah'tan qazilərimizə şəfa diliyoruz. Allah onlara şəfa versin, canlarını sağ eləsin. Allah olan balalarını saxlasın. Şəhidlərimizə də Allah rəhmət eləsin. Ruhları şad olsun. Allah xalqımıza səbr versin. Çıxış üçün söz verilir Ruhani Seyid Beyman. اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. إنا أنزلناه في ليلة القدر. وما أدراك ما ليلة القدر. ليلة القدر خير من ألف شهر. تنزل الملائكة والروح فيها
أعطيناك الكوثر فصل لربك وانحر إن شانئك هو الأبتر صدق الله العلي العظيم اللهم صل على محمد وآل محمد Barilaha bihaqqi Əhməd Muxtar Rəsul oxunan Qur'anı ya Rəbb sən özün eylə qəbul. Allah səni and veririk oxuduğumuz bu Qur'an-ı Kərimin hörmətinə şəhidlərimizin ruhunu şad elə. İlahi Pərverdigara şəhid atalarına, analarına səbir ver. Xudaya Pərverdigara şəhidlərimizin şəfaətin hər birimizə nəsib elə. Ey şərəfli insanlar, ey şərəfli insanlar, cəbhələrdə aslanlar, ayə-ayə Qur'anlar, sizlərə salam olsun. Ey işıqlı məşəllər, əsləhə tutan əllər, cəbhədə solan güllər, sizlərə salam olsun. Haqq sizə dəlil oldu, hafiziz cəlil oldu. Elhamdülillah, düşməniz zəlil oldu. Sizlərə salam olsun. Salam olsun şəhidlərimizə. Bizim ustadımız mərhum Hacı Şahin deyərdi ki, şəhid məclisinə gedəndə orada deməyin Allah rəhmət eləsin. O sözü deməyin. Orada üzünüzü tutun şəhid anasına deyin, ana, oğlum şəhid oldu, mübarək. Ana, oğlum şəhid oldu, mübarək. Şəhadətlə səid oldu, mübarək. Orada bu sözü deyin. Deməyin gedək, şəhid ailəsinə təsəlli verək, başsağlığı verək. Çünki başsağlığını, təsəllini bədbəxt olmuş bir insana verərlər. Biçarə olmuş bir insana verərlər. Bir insan ki, Allah yolunda, vətən yolunda, din yolunda, İslam yolunda qurban verib, o insan xoşbəxt. Ona görə onun biz anasına deyirik ki, anacan, şəhadəti mübarək olsun. Mən istəyirəm sözümün bu anında bir gözəl şəhidlər haqqında bir ifam var, onu sizlər üçün oxuyum. Buyurun, məhəbbət ilə dinləyin. Şəhid məşrubu. Sən necə? Get pressed the button.
Şehitlerimizin ruhuna, bütün şehitlerimizin ruhuna Reyhanallahu men yegrabul Fatiha. Allahümme salli ala Muhammedin ve ala Muhammed. Canlı şehitler. Çıxış üçün söz verilir. Vətənimizin ərazi bütövlüyü canından keçən şəhidlərimizin valideynlərinə buyursunlar. Biz Şabran şəhər rayonundan gəlmişik. Bütün şəhid analarımız buradadır. Şabran şəhid atamız da buradadır. Mən xüsusi təyinatçı Şəhid Həsənov Xəyalın anası Leytinat Rəsulov Muradın hübsiyəm. Bu günləri ailə üçün çox çətin bir gündür. Allah səbir dözüm versin, bacım qardaşım. Biz də istədik ki, bu şəhid ailəsinin yarası təzədir, onların yanında olar, onlara bir mərhəm olar, bir təsəlli olar. Bu bizim bir ana kimi borcumuzdur. Biz şəhid anaları uzaq da olsun, balalarımız bizi doğmadan doğma etdilər. Allah bizlərə səbir dözüm versin. Allah dünyamızı salamat eləsin. Allah bir daha acı göstərməsin, qazilərimizə Allah şəfa versin. Ordumuza Allah qorusun. Bundan bir yana müharibə olmasın. 30 illik torpaqlara bizim balalarımız son qoydular. 30 illik həsrət bitdi. Amma biz anaların həsrəti ölüncə bizimlədir. Bayrağımızı ucadan ucuya qaldırdılar. Bütün dünyaya tanıtırlar ki, Azərbaycanın belə qəhrəman oğulları bir gün dünyaya gələcəklər, bizim torpaqlarımızı xilas edəcəklər. Bu günləri biz azadıq. Gələcək nəsil üçün işıq salan balalarımızın işıqları vaxtsız söndür. Ona görə də mən gələcək nəsildən çox xahiş edirəm ki, şəhid balalarımızın bu torpaqların qədrini bilin. Ayağımızı yerə basanda bilin ki, bu torpaqlarımızda bizim şəhid qanı var. Cavan oğlanlarımızın, bəy durmayan, toya çalınmayan oğullarımızın qanı axıdır. Bugün bizim muradımızın toyuna yığışa bilərdik. Bir balası, gözünün ağı, qarası bir balasını vətən üçün qurban verdi. Allah səbir dözüm versin bacım. Allah sizə nə deyir? Durduqca ömür versin ki, Murad balamızı daim yaşadasınız. Siz nə qədər yaşayırsınızsa, düzdür, yaşayacaqlar. Amma ana ata nə qədər varsa daha çox yaşayacaqlar. Allah səbir. Bir daha salamlayıram herkesi buradan. Şabran rayonundan Şəhid Fətullah Siracov'un valideynləri adından herkese salamlayıram. Murad balamızın ata-anasına gözümlük arzulayıram. Gözümlü olun ata, ana, gözümlü olun. Her birimize Allah Teala gözümlüğü versin. Allah mekanların cennet etsin. Onsuz da olan yerler mən cennettir. Allah çok danışmaq da mən sıxılır adam bu arada danışmağa. Allah səbir versin her birimize. Allah rahmet eylesin. Sağ olun. Bu auditorda olan hər bir kəsi salamlayıram. Mən də bugünlər biz şəhidimizin ad günü, mevlud günü yığışmışıq. Şabrandan gəlmişik. Şabran analar buradadır. Mən onların hər birini, bütün analar çıxış verir, məsələn, hamısının dilindən
təbrik edirəm bugünkü Mevlud günü. Bizim şəhid Muradımızın Mevlud günü bugün. Murad diridir. Ana, gözəl ana, ata. Hiç unumat olmuyor. Hiç düşünmeyin ki ölüp dilim olmaz şəhidlərizə. Şəhidlər diridirlər. Onlar bizdən də diridirlər. Onlar məqamları ucadır. Nur içində yatsın. Cəmi şəhidlərimiz, Murad balamız. Mən Seyfəddin Balağayevin, Şamran şəhidi Seyfəddin Balağayevin anasıyam, Bəsxanım ana, Bəsxanım müəllimə. Mən çox dəvət olundu, gəldik. Yəni ananın, atanın dərinə şərik olduq. Bugünkü gündə mən onlara səbr diləyirəm, dözüm diləyirəm Allah'tan. Var olun, hər biriniz, hər bir şəhid anasına mən uzun, sağlam ömür diləyirəm ki, yaşayın ki, şəhid balalarımızı yaşadaq. Mən bir dənə arzum odur ki, Azərbaycan xalqı şəhidlərimizi unutmasınlar. Hər bir iş görəndə, toy eləyəndə, meclis eləyəndə, nəsə bir işə başlayanda, o şəhidlər xiyabana gedib şəhidlərimizdən halallıq alsınlar. Və onda olan işlər də, toylar da yaxşı olacaq, avan olacaq. Yəni işləri yaxşı, yəni gəlirli, xeyirli olacaq. Toy eləyənləri xoşbaxt olacaqlar. Unutmayın, xahiş edirəm. Yəni Azərbaycan xalqından. Onda şəhidlər də ölməzlər, onlar ruhları şad olar. Elə belə demək deyil ki, şəhidlər ruhları şad olsun. Şad olmaq üçün biz bunu ilə etməliyik. Və şəhidləri unutmayan, o şəhid ailələrinin yanlarında olan adamlardan Allah razı olsun. Allah ruzların başlarına tüksün, uzun sağlam ömür versin. Sağ olun, var olun. Xoş gördük hamımızı. Əvvəl bura gələn hər kəsə öz təşəkkürümü bildirirəm. Deyirsiniz, şəhidlərimizi unutmayaq. Biz o qədər elə bir şeydə yaşayırıq ki, o qədər hadisələr olur. Bütün hadisələr hamısı ən çox çəksə 2 həftə danışıla bilər. Ondan sonra hamısı unudulur. 4 ildir bizim başımıza gəlib iş, heç kim unutmaz. Onu unudan adam qanında Azərbaycan qanı yoxdur. Bizim şəhidlərimiz hələ də danışılır, heç vaxt unudulmaz. Demək istəyirəm ki, siz indi 5 aydır bu acını yaşayırsınız, biz 4 il yaşayırıq və hər ötən gün acımız günü-günə çoxalır ki, azalmır. Düzdür, məndə elə bir xasiyyət var ki, istəmirəm kiminsə yanında, mən çox qürurlu qadınam, istəmirəm kiminsə yanında əzilim, həmişə dik durmaq istəyirəm, çünki mənim oğlum qəhrəmandır. Mən 3 oğul böyütmüşəm, mən 3 oğlumun içindən də razıyam. Qəhrəman böyütmüşük. Bizim oğlumuz gedib pis bir iş görməyib ki, biz başımızı salaq aşağı. Fəxr edirik və bizim uşaqlarımızın sayəsində bunu hamı bilir ki, hamı üzərə çıxan olub, tanınan da olub. Hər şey bizim uşaqlarımızın sayəsindədir. Sadəcə düzdür, unutmayaq deyirik, hər dəfə unutmayaq, unutdurmayaq. Unutmayacaq, heç vaxt unutmayacaq bizim uşaqlarımızı. Mən şəxsən fəxr edirəm ki, mən İzzətin anasıyam. Və bir də hamımız bilirik ki, bu günləri biz gecə acı xəbər eşitmişik Kamili. Kamil Zeynallı ilə mən düz 1 il, mən özümə təsəlli üçün 1 il elə bir yer olmadı ki, elə bir şəhid qapısı olmadı ki, qapısını atmayaq. Dedim, bəlkə haradasa bir təsəlli taparam, amma yox, gördüm, yox. Acım günü-gündən çoxalır ki, azalmır. Çox çətin bir şeydir. Ayaqdayıq, yaşayırıq, biz yaşayan ölüyük. Onlar bir dəfə gedir, biz hər gün ölürük. Məni ancaq şəhid anaları ürəkdən başa düşə bilər. Düz insanlarımız da çoxdur. Bundan nə edirəm, o acı xəbər biz qoymarıq ki, Kamili də, Kamil bütün şəhid ailələrinin yanında olub hamısının. İstəyərəm, deyəm ki, hamı ayağa qalxsın, qoymayaq ki, ona nəsə olsun. Bu günləri mənim üçün çox ağır bir şey oldu və Muradın da baxırıq yaraşığına, o tür yaraşıqlı oğlan, insan o adamdır ki, öz içində desin ki, mən bu acını yaşasam nə olardı? Ki, fərqli yoxdur, kimliyindən asılı olmayaraq, hansı səviyyədə olursan ol, sən insansan. Hamımız eyni ölüb, eyni qəbrə gedəcəyik. Sadəcə insan kimi yaşayıb, kişi kimi yaşayıb və kişi kimi ölmək lazımdır. Şəhid ailələrin, Allah Taala digər şəhid ailəsinin yanında olanın yanında olaram, incidəni incidərəm, sevindirəni sevindirərəm. Yəni, şəhid ailələrimizi unutmayın, bax, tək nəyin ki, bugün həmişə yanında olun. Çox sağ olun. Mən də hər bir kəsə salamlayıram. Mən də Şabran rayonundan gəlmişəm. Şəhid Şükür İlyasun
anasıyam. Bugün Murat balamızın mevlud günüdür. Onun mevludunu təbrik edirəm. Onun ailələrinə səbir diləyirəm. Biz evlad itkisi çox ağır olsa da yeni qürur vericidir. Əlbəttə qürur duyuruq biz evladlarımızla. Bizim evladlarımız qəhrəmandır. Onunla görə ki, qəhrəmancadırlar. Onlar canlarını, yəni vətən uğrunda qurban verirlər. Əlbəttə hər bir ana, evlad öz evladına qürur duyur. Mən də şükür balamla qürur duyuram. Necə qürur duyuram ki, həmişə də qürur duyuram. Allah bütün şəhidlərimizin ruhu şad, məqamı uca olsun. Allah nur içində, nur içində şəhid babalarımızın ruhları şad olsun, məkanları cənnət olsun. Allah köməklər olsun. Sağ ol. Hepinize salamlayıram. Demək olar bütün Dağıstanın hamısı, şəhid ailələri, cənab başçımız danışdı. Mən Arzulay Muradın şəhid olduğu gün yadımdadır. 6 səbərin gəldiyi gün və onun valideynlərinin yaşadığı həmin o təhsil alanlarındadır. Çox kədərləndim sözünə evlənməsindən. Başınız sağ olsun, vətən sağ olsun. Bugün bizə vətəni sevilən bu şəhidlər, bizə vətəni bu yaşadan bu şəhidlərdir. Bəlkə də gələcək, uzaqda olan hər bir kəs unudulub gedəcək. Amma bizim şəhidlərimiz heç vaxt unudulmayacaq. 100 illər keçsə belə, bugünkü baxırsınlar, şəhidlər xiyabanla gedirlər, tələbələr, gənclər ziyarət edirlər. Təbii ki, bu bir nümunədir. Bu sevindirici haldır. Bunu mütləq və şəhid olmalıdır. Evdə körpələrimizi təbliğ eləmək lazımdır ki, şəhid kimdir, şəhid nədir? Bizim bugünkü yaşamamıza səbəb olan şəhidlərdir. Bizlər də döyüşmüşük. O bir vətən borcumuz oldu keçdi, amma bugün biz ailəmizin başındayıq, ailəmizin içindəyik. Amma şəhidlərimiz yoxdur təbii ki. Allahdan şəhidlərimizə rəhmət diləyirəm. Bugünkü mən Abşeron rayonunda Qazlar heyəti sədri olaraq həmişə Abşeron şəhid ailələrinin yanında olmağa çalışırıq. Ümumiyyətlə hamımız və cənab başçımızın da diqqət qayğısı bir mənim aldı ki, göz qabağındadır. Respublikada nümunə olacaq bir rayondur bizim rayon. Bunu hamı bilir. İnşallah ki, son günümüzə qədər, gücümüz çatdığımız günə qədər daim şəhid ailərimizə dəstək olacaq. Onların çətinliyində, hər bir gündə onların yanında olacaq. Bir daha məclisi təşkil edərək təşəkkür edirəm, minnətdarlıq edirəm. Allah sizi qorusun, Allah şəhidlərimizə rəhmət eləsin. Yaşasın Azərbaycan olsun, yaşasın xalqımız, yaşasın Ali Baş Komandamız. Təşəkkür edirəm. Bizim üçün bugün bir araya gəlməmiz nə qədər kədərli olsa da Murad kimi bütün şəhid igid qardaşlarımızın sayəsində üç rəngli bayrağımız işğaldan azad olunub. Bütün Azərbaycan müstəqildir, suverendir. Mən bugün Abşeronda şəhid ailələrinin, qazilərin bir yerdə olmasında böyük əziyyət olan cənab başçımız Abdülməllimə çox təşəkkür edirəm. Onun sayəsində maddi, mənəvi dəstəyimiz olub. Allah bütün şəhid qardaşlarımıza rəhmət eləsin. Vətən sağ olsun. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Ruhlar şad olsun. Əfana dedi ki, şəhidlər unutulur, şəhidlər unutulan dövlət, çalışan şəhidlərimiz unutulur. Biz özümüz yaşayan canlı şəhidləri və şəhidlərin şahidləri. Mən də heç vaxt yaşamaq istəməzdim. Prosta həyat və ələn bir
qisməti var, hərənin bir taleyi var. Buradan cənab başçı öz təşəkkürümü bildirirəm. Kaş bütün cənab başçılar sizin kimi olar. Öz minnətdarlığımı bildirirəm bu tədbiri yaradan insana. Minnətdaram. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, ruhlar şad olsun. Mən də bütün şəhid onları salamlayıram. Həqiqətən də Allahdan bütün şəhidlərimizə rəhmət diləyirəm. Hər yerdə deyirik biz, şəhidlər bizim baş tacımızdır. Amma əsl baş tacları bizim şəhid analarımızdır ki, Azərbaycan dövləti üçün, Azərbaycan xalqı üçün bu cür vətənpərvər oğullar dünyaya gətirirlər. Və Xırdalan qazilərinə həqiqətən söz nəslindən aslında halal olsun. Hər zaman şəhid ailələrinin yanındadırlar. Süleyman qardaşıma, Vidadi qardaşıma, bütün qazi qardaşlarıma çox sağ olun bildirirəm. Abdir mənim də öz minnətdarlığımı bildirirəm. Var olasın. Allah yedirəm, xalqımıza səbir versin. Əvvəla bütün hər kəsi salamlayıram. Şəhid valideynlərini tək qoymadığınız üçün sizə təşəkkürümü və minnətdarlığımı bildirirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa diləyirəm. Hərbi hissə komandirimizin cənab polkovnik Akşin Babayevin adından, onun müavinləri adından, tabur komandirimiz cənab kaptan Hüseyin adından şəhidimizin valideynlərinə baş sağlığı diləyirəm. Allah rəhmət eləsin. Birinci bir hərbiçi olaraq şəhidimizlə qürur duyuruq və sizin əllərinizdən öpürük ki, elə bir qürurlu yollat yetirir, vətənə bəxş edilsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mən bugünkü gündə özümü həm xoşbəxt hiss edirəm, həm də bir o qədər də kədərli hiss edirəm. Xoşbəxt hiss edirəm ona görə ki, başda Cənab Ali Baş Komandan olmaqla, onun siyasətçilər olmaqla, qazi qardaşlarımız olmaqla, hərbi qulluqçular olmaqla neçə il həsrətində olduğumuz torpaqlar geri qayıdıb. Bir o tərəfdən də bədbəxt hiss edirəm ki, neçə analarımızın, bacılarımızın, qardaşlarımızın gözü yaşlı qalır. Allah hər bir şəhidimizə rəhmət eləsin. Bir icazənizlə şəhidimizin bizdə olan bir əmanətini şəhid valideynlərinə təqdim etmək istəyirəm. Hərbi formasını. Mən də hər kəsi salamlayıram. Dövlətin dəstək qazını ictimai birliyi olaraq bizlər də borcumuzdur. Hər bir şəhidimizin tədbirində, mövludunda iştirak etməyə əlimizdə gələn qədər çalışırıq, iştirak edək. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə də şəfa versin. Allah dövlətimizi qorusun. Dövlət üçün canımızda çox böyük dəstək olubdur. Bizim bu yaxınlarda qazimiz rəhmətə getmişdi. Həmin o qazimizin dəfnini öz üzərinə götürərək, ola bizim tapşırığı verildi, biz görüşməmişik. Tapşırığını vermişdi onun başdaşına kimi, Abdi müəllim yas mərasiminə kimi çox böyük köməklik elədi, bizə dəstək oldu. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə də can sağlığı versin. Salamlar olsun sizə. Hər birinizi salamlayıram. Hər birinizin qarşısında baş edirəm. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə ömür versin, can sağlığı. Bugün elə bir məclisdə söz deyirik ki biz. Bəlkə də söz dediyimiz məclislərin ən şərəflisi, ən hörmətlisi,
ən layiqli bilməlisidir. Elə insanların qarşısında söz deyirik ki biz. Bu insanların babaları, bu qazilərimiz bu ölkənin azadlığı yolunda canlarını qurban verdi şəhidlərimiz. Qazilərimiz öz cavanlıq sağlamlığını itirdi bəziləri. Ağırdır belə bir mərasimdə söz demək. Çünki şərəfli bir insanlardırlar. Allah sizlərə ömür versin. Və başınıza insanlarsınız. Hamınızın qarşısında 10 dəfələrlə baş əymək olar, 100 dəfələrlə baş əymək olar. Heç bir millətin, heç bir devlətin belə şərəfli şəhidləri olmuyor. Belə mərd şəhidlər olmuyor. Bu millətin biz gənclərini gördük. Nə gənclər ortaya çıxdı. Nə vətənini sevən, xalqını sevən gənclər çıxdı ortaya. Xalqa dəstək oldu bu oğullar. Namusumuzu qorudular, atalarımızı qorudular, analarımızı qorudular, şərəfimizi qorudular. Hansı bir millətin poladı var, hansı bir millətin mübarizi var. Belə şərəfli millətin qarşısında hər vaxt baş əymək olar. Eşq olsun bu millətə, eşq olsun bu xalqa, eşq olsun gənclərimizə. Allah bu şəhidlərimizə rəhmət eləsin. Allah gələcəyimizi qorusun. Mənim inanın ki Allaha, ikinci oğlum olsaydı, onu da bu millətin vətənin yolunda şəhid verərdim. Heç yerdən çəkinməzdim. Tək mənim gələcəyim yaxşı olsun. Tək mənim millətim yaşasın. Ölkəm yaşasın. Şərəfim yaşasın. Başı uca bir xalq olaq. Eşq olsun sizə ay mənim millətim. Eşq olsun. Şəhid verməkdən çəkinməyəyin. Nəvələrimiz yaşasın, balalarımız yaşasın, vətənimiz yaşasın. Qürur duyuram ki, mən bu millətin bir balasıyam. Mən bu xalqın balasıyam. Və özümdən fəxr edirəm ki, mən tək oğlumu vətənin, millətin yolunda şəhid verdim. Allah şəhidlərimizə rəhmət eləsin. Çəkinməyin şəhid verməkdən. Təki qürurumuz olsun. Başı dik olaq. Papağımız başımızda olsun. Allah sizi qorusun. Allah vətənimizi qorusun. Allah Ali Başkomandanımızı bizə çox görməsin. Onun sayəsində çox uğurlar əldə edəcəyik biz inşallah. Mən bir şəhid atası kimi, mən bəlkə də 1-2 aydan sonra həyatda indi yaşamırdım. Mən heç nədən çəkinmədən, heç nədən ehtiyat eləmədən fakt olan bir şey deyirəm. Məni yaşadan bu rayonun başçısı Abdin müəllim oldu. Abdin müəllim, sən şəhidlərin bütün hamısını atarsan. Sənin necə bu şəhidlərə, bu qazilərə qayğını görürəm mən. Canını qoyur elə bir ki, bu şəhidlərin yolunda. Mənim Abdin müəllimlə heç bir asacaq bir işim yoxdur. Amma mən Allah üçün, Allah naminə olanları deyirəm. Allah sizin kimi insanları yaşasın Abdin müəllim. Neçə ki, bu ölkənin sizin kimi insanları var. Şəhid ailələrinin, qazilərin başı heç vaxt aşağı olmayacaq. Siz hər vaxt yanımızdasınız. Hər vaxt bizlə maraqlanırsınız. Yaşadırsınız. Allah sizin ailənizi qorusun. Allah prezidentimizi qorusun. Allah vətənimizi, torpağımızı qorusun. Sağ olun. Hamınızın qarşısında baş əyirəm. Allah ömür versin sizlərə. Çıxış üçün söz verilir. 1-ci Qarabağ döyüşlərinin iştirakçısı
Qazi Səbuhi Rəhim. Təşəkkür edirəm. Hər kəsi salamlayıram. Şəhid analarının, atalarının qarşısında, ailələrinin qarşısında baş əyirəm. Biz məclisə Azərbaycan dövlət himni ilə başladıq. Orada bir söz var. Hüququndan keçən əskər. Ona çox vaxt dərinliyinə varmırıq. Hüquq nədir? Yaşamaq hüququ. Deməli, bu vətən üçün olan yaşamaq hüququndan keçirlər. Hüququ pozmaq cinayətdir, cəzadır, belə deyək, yanlışlıqdır. Amma yaşamaq hüququndan keçmək nə qədər böyük şərəfdir. Deyil, namusunu hifz etməyə cümlə gənclər müştaqdır. Yəni, bütün gənclər vətənin namusunu qorumaq üçün canlarını fəda edirlər. Hamısı bu şərəfli işə, şərəfli yola hazırdılar. Mən jurnalist işləyirəm, azad müstəqil jurnalistəm. Mən həmişə deyirdilər ki, kimlə gedib Qarabağ alacaq, cavan uşaqları göstərirdi. Bunlar gedib, telefonla oynayan, avara-avara gəzənlərlə alacaqsınız. Deyim, çünki müharibə yoxdur. Ruh gələndə məhz həmin o uşaqlarla gedib alacaq. İnanmırdılar, deyirlər, döyüşənlər o vaxt öldü. Amma bugün gördük ki, həmin o avara dediklər uşaqlar, saçını uzadan, telefonla oynayan uşaqlar, mən 7-8 uşaq tanıyırdım. Getdilər, Şuşaya qədər getdilər, ikisi şəhid oldu, qazi olanlar oldu, salamat gələnlər oldu. O ruh ki var millətin canında, ruhunda, deməli o axıra qədər gedəcək. Həmişə də yazanda deyirdim, 45 günlük bəlkə də müharibə idi, 44 günə bitdi. Yəni saxladılar. 45 gün olsa Xankəndində alardıq. Doğrudan orada bir gün kəsir qalmışdı. Görürüz bircə günə. Və bu müharibənin önəmini, tarixi əhəmiyyətini sizə çatdırmaq istəyirəm. Son 100 ildə dünyada Qarabağ kimi 183 dənə belə hadisə var, münaqişə. Heç biri bu 100 ildə həll olmadı. Bir dənə Qarabağ həll oldu. Yəni tarixçilər, ziyalılar yəqin ki var aranızda. İnternetdən də baxa bilərsiniz. Onun bir dənəsi həll olmuyor. Bir dənə Qarabağ tam şəkildə həll oldu. Bunu kim elədi? Bizim Ali Başkomandan, bizim şəhidlərimiz, qazilərimiz, döyüşçəmiz, hamı vuruşdu bu müharibədə. Özümüz də məndə, biz yardım aparıb Polat Əşbovun ailəsi ilə. Baxırdım, yolda balaca uşaqlar, bir dənə konfet olsa maşınımız atırdı ki, aparım çatdırın ora. Bu dəhşət idi, elə bir ruh, Allah da bizimlə idi. Mən dedim ki, bu mütləq biz qalib gələcəyik, mütləq o tərəfə gedəcəyik. Və bu müharibənin ən dünyada tarixi fərqi ondadır ki, bir nəfər də olsun fərari olmadı. Bir nəfər də olsun, bununla tarixə düşdük. Hələ o Şuşa, bəzən ancaq biz Şuşanı deyirik, Hadrut sən demə Şuşadan da çətin olur. Yəni dünyanın ən güclü hərbi mütəxəssisləri deyir ki, Amerikada, yəqin ki efirdə görmüş, deyir bu necə olub, deyir Amerika ordusu ən güclü ordusu var, o dağlara deyir mən şəkillərdə baxmışam, videolarına baxmışam, o insanlar necə çıxıb ora, özü ilə də yaralı aparıb, şəhid aparıb. Bax budur, budur, bax buradakı analar da o uşaqları yetişdirən. Bu, nə bilim, çox şey demək olar, o qədər şey demək olar, bilmirəm. Allah hamısına rəhmət eləsin. Yəni biz tarix qazandıq və bugün Azərbaycan ordusu bu 44 günlük savaşdan sonra 47 pillə dünya orduları, güclülər sırasında qalxdı yuxarı. Adətən 1-1 qalxır, 2-2 qalxır, 47 pillə birdən-birə qalxdı. Bu hamımızın qələbəsidir. Çünki hamı müharibədə oldu, hamı fikirləri orada oldu, enerjisi, duası orada oldu. Bir çörək pişirib əskərə verən də döyüşçüdür. Ona görə hamı burada vətən qəhrəmanıdır, hamı burada nə bilim, elə o bir şəhid üçün dualar eləyən o döyüşçülər üçün ay Allah ağır döyüş gedir, Allah onları qorusun. Bunun özü də elə müharibədə iştirakin bir mənəvi formasıdır. Hamımızın qarşısında baş əyirəm. Əsas odur bir olaq, birlik olaq. Bayaq dediyi çıxış edənlərdən ki, şəhid verməkdən də çəkinməyək. Analar əgər bilsə ki, dinimizdə, Quranımızda yazılan o şəhid hardadır, bir qram ağlamaz. Deyər, elə bala, qal orada, nə gözəl yerdəsən. Sadəcə bu dünyada yaşadığı sürəcə onunla görüşməyəcək deyə həsrət çəkir. Görsən kimisi uşaq əskər gedəndə, nə bilim, 10 illik türməyə düşəndə, ya uzaq Amerikada yaşayanda da həsrət çəkir, ağlayır. Siz də elə bilin ki, Amerikada ya türmədə deyil, gözəl bir yerdədir. Elə bir yerdədir ki, öz nəslindən 70 nəfərə şəfayət verir o. Bunun mənasını anlasaq
fəxr edərik. Sadəcə bu dünyada rastlaşmayacaqsınız. Amma gözəl bir yerdir. Vallahi billahi o analar o şəhidin harda olduğunu görsə deyər bala, yaxşı yerdəsən gəlmə bura. Bunu özümüzə təlqin edib təsəlli tapa bilərik. Allah hamımıza can sağlığı versin, qarşınızda bir daha baş əyir. Bildiyimiz kimi bizim Şabran rayonunda qonaqlarımız gəlir. Çıxış üçün söz verilir Şabran rayon Diyarşünaslıq Muzeyinin direktoru Bəsti xanım. Şəhidlərimizə, hörmətli başçı, dəyərli şəhid analarımız, dəyərli atalarımız, qazilərimiz, hər birinizi salamlayıram. Və sizlərin qədim Şabrandan, Şirvanşahların mərkəzi şəhəri olan Şabrandan salamlayıram. Sizləri Quba Xaçmaz Regional Mədəniyyət İdarəsinin kollektiv adından salamlayıram. Şəhidlik elə bir zirvədir ki, onu hər bir kəs ucala bilməz. Şəhidlər bizim qürurumuzdur. Şəhidlər xiyabanı, şəhidlərin məzarı bizim qürur mənbəyimizdir. Şəhidlərimiz bizə torpaqlarımızı, qeyrətimizi, əxlaqımızı qaytardı. Şəhidlərimiz bizə analarımızın, bacılarımızın qeyrətini, əxlaqını qaytardı. Şəhidlərimiz, hansı qəhrəmanlarımız, hansı torpaqlara can atırlar? O torpaqlara ki, bizim orada dağlarda, dərələrdə qızlarımızın, analarımızın, oğullarımızın o çığırtıları, o qeyrət simvolları orada qalmışdı. Şəhidlərimiz onları bizə qaytardı. Və şəhidlərimiz Azərbaycanın şöhrətinə şöhrət gətirdi. Və Azərbaycan, ümumiyyətlə şəhidləri təbliğ etməyə ehtiyac yoxdur. Şəhidlər Azərbaycanı təbliğ etdi və dünyada Azərbaycanın şöhrətinə şöhrət gətirdi. Biz orta məktəbdə oxuyanda sərbəst mövzular yazırdıq, inşa mövzuları yazırdıq və biz səhifələri, kitabları səhifələyirdik ki, Mehdi Hüseynzadə haqqında, Həzə Aslanov haqqında inşalar yazaq. İndi isə bizim canlı tariximiz var. Bizim qəhrəmanlarımız tarix yazdılar. Öz qanları ilə tarix yazdılar. 2020-ci ildən məlumat üçün bildirim ki, 2003-cü ildən Dəvəçi Tarix Diyarşünaslıq Muzeyində fəaliyyət göstərirəm. Fəaliyyətimin ilk illərindən elə məhz Şabran şəhidlərinin, Dəvəçi şəhidlərinin əşyalarını yığmaq və onları eksponat kimi muzeyimizə toplamaq olub. Və 2020-ci ildən mən özümə doğma bir ailə qazandım. Elə bir ailə ki, əvəz olunmaz. Elə bir analar ki, əvəz olunmaz, atalar ki, əvəz olunmaz. Mən bütün şəhid anaları qarşısında baş əyirəm, əllərindən öpürəm. Yəni, var olsunlar, eşq olsun bizim Ali Baş Komandanımıza, eşq olsun şəhidlərimizə, eşq olsun şanlı müzəffər ordumuza. Mən indi istəyirəm Muradımızın valideynlərini bura dəvət edim. Birdən Şabran şəhid ailələrini zəhmət olmasa çox xahiş edirəm və Allah Lara xanıma da, atamıza da səbir dözüm versin və daima biz onlarla və onların yanında, hər bir şəhid ailəsinin yanındayıq. Azərbaycan xalqı var olsun. Şəhidlər o vaxt unudurlar ki, Azərbaycan xalqı olmasın. Bu günləri bizim Şabran şəhid ailələrlə biz buradayıq və daima da biz birgə olacaq, həmrəy olacaq. Çünki biz dəmir yumruq əməliyyatı nəticəsində torpaqlarımızı qazandıq. Dəmir yumruq əməliyyat deyil, dəmir yumruq millətimizin, xalqımızın birliyidir. Gəlin analar, siz də gəlin. Gəlin buraya gəlin. Həmrəliyimiz var olsun. Mən indi isə Şabran şəhid ailələrinin adından hədiyyəmizi təqdim etmək istəyirəm. İcazənizlə. Bu şəhidlərimiz üçün Analar göz yaşı tökməyin. Çox xahiş edirəm. Çünki sizin oğlanlarınız qürurludur. Qazilərimizə də Allah can sağlığı versin. Biz sizlərlə fəxr edirik. Müzəffər şanlı ordumuzla fəxr edirik.
Ben buradan icra başçımıza da derin teşekkürümü bildirirəm. Var olasınız. Teşekkür edirəm. Gelin analar, siz de gelin. Böyle durun biz bırakın. Geçin siz de. Geçin siz de. Bura başçısı, bura başçısı gelsin bizi de şaka çekin. Gelin ana, siz de geçin. Biz geçin yanında, siz de geçin. Gelin de siz de geçin. Kim çektirip böyle gelsin? Buranın siz de Dedim burada. Sen de gel biz Allah'a Keçin siz de keçin. Keçin. Biraz daha. İstediki ananın yanında dayansınlar. Yani. Durun. Tamam biraz daha. Belə geliyor. Zahmet biraz daha. Aman olur mu? Bakın. Tez bir zamanda Cenab-ı Ali Başkomandanımız elə bir kürsüye çevrilecek ki yer küresi üzerinde onun benzeri tapılmayacak. Şehit aileleri, şehit evlatları tez bir zamanda oraya gidende atalarının, doğmalarının dövüştüğü yerleri görüp rehber açacak. Bu günleri Cenab-ı Ali Başkomandanımızın en birinci işgaldan azad olan torpaqlarda abadlıq işinin aparılması, o yerlerin gözəlləşməsi, məcburi köçkünlərimizin öz doğma yurduna, yuvasına qayıtmağıdır. Son 30 ildə biz azad firavan yaşamışdıq. 2020-ci ildə həyatımızda bir dəyişiklik oldu. Gözəl bir dəyişiklik oldu. Torpaqlarımızı azad etdik. 2023-cü ildə yeni bir dəyişiklik oldu. Bundan gözəl dəyişiklik ola bilməz. Allah şəhidlərimizə rəhmət eləsin. Allah xalqımızı qorusun. Allah Cenab-ı Ali Başkomandanımızı qorusun. Biz daima şəhidlərimizi ürəyimizin dərinliyində saxlayıb və daima qəlbimizin dərin hissələrində yaşatmalıyıq. Allah şəhidlərimizə rəhmət eləsin. Mən bu günləri döyüşçülərimiz üçün, şəhidlərimiz üçün bir gözəl şiir deyəcəm. Vətən aşıqlarıyıq, vətən aşıqları. Qartal olub göylərdə ağ dumana büründük. Torpağı qucaqlayıb dizin dizin süründük. Öpüb bayrağımızı anda sadiq qalan biz, yurdunu yağlardan 44 günə alan biz, vətən aşıqlarıyıq. Ayağım olmasa da ürəyimlə gedirəm, gözlərim görməsə də diləyimlə gedirəm. Yenə gəlsə yağlar, yenə də gedərəm mən, şəhid olan vətən üçün. Tək sağ olsun vətən, vətən aşıqlarıyıq, vətən aşıqları. Allah şəhidlərimizə rəhmət eləsin. Dərdələnib qara saçım çal olub, dilim susub, baxışlarım lal olub, qara kədər ağ üzümdə hal olub. Müharibə istəmirəm ay ellər. Ağlar qalıb qara yaylıq analar, gül gərdəklər, qəndi sınmış atalar. Atam deyir, nalə çəkir balalar. Atam deyir,
nalə çəkir balalar, müharibə istəmirəm o yerlər. Viran olub Akçıraqban küçələr, gözlərini peşman açdı gecələr, çəmən soldu, barıt qorxdu meşələr. Çəmən soldu, barıt qorxdu meşələr, müharibə istəmirəm o yerlər, müharibə istəmirəm o yerlər. Xəncər əldə ədalətin qənimi, güllə dəftə məhəbbətin qənimi, kör tamaqlar cəmiyyətin qənimi, kör tamaqlar cəmiyyətin qənimi, müharibə istəmirəm o yerlər, müharibə istəmirəm o yerlər. Sizin icazənizlə kədərli olsa da mən antiterrordan sonra bir neçə şeir yazmışam. Kədər gözlərimdən getməmişdi. Analar hələ də sevinməmişdi. Ağlayanlar gülməmişdi. Bu dünya bir də ağlatdı bizi. Gözümün önündə qaranlıq bir dünya, səhəri yox, gecəsi çox. Bu zülmətli dünyanın insanlara bir xeyri yox. Bu dünya bir də ağlatdı bizi. Müharibə hələ bitməmişdi. Gözlərdən yaş silinməmişdi. Elə körpə var ki, ata deməmişdi. Bu dünya bir də ağlatdı bizi. Sarılıb qara torpağa, od açan odlu silaha, mərhum olub günəş şüasına, körpələri atasız, bacılarımı başsız qoydu dünya. Bacılarımı başsız qoydu dünya. Mən bir günəş parçasıyam, gözlərimdə yoxdur işıq. Mən bir günəş parçasıyam, gözlərimdə yoxdur işıq. Vətənə böyükdür istəyim, sonsuz məhəbbətim, vətəndir mənim qeyrətim, ilahi verib yaraşıb, gözlərimdə yoxdur işıq. Gözlərimdə yoxdur işıq. Əldə silah döyüşə gedənlərin, Xocanlı Xankəndini bizə bəxş edənlərin, şəhidlik zirvəsinə yüksələnlərin, analarının önündə diz çöküb, əllərindən öpməyim, neyliyim mən? Şəhidlik zirvəsinə yüksələnlərin, analarının önündə diz çöküb, əllərindən öpməyim, neyliyim mən? Anamın gözləri yaşla dolub, gülüm əlimdə solub, duman gözlərimdə çən olub, sanki vətən mənə yar olub, sanki vətən mənə yar olub. Günahım nədir ki sınağa çəkilmişəm, bu fani dünyada tora düşmüşəm, yelkənsiz qayıqda axan bir çayda, səhrasız dənizdə bir adıya düşmüşəm. Bu yollar çox çətindir, vətənin həsrətindəyəm. Qan tökülmüş dağların zirvəsindəyəm. Bir sevgi qalasındayam. Bir sevgi qalasındayam, bilmirəm dünyanın arasındayam. Bilmirəm dünyanın arasındayam. İlahi yaratdığı bəndəsin sınağa çəkir. Birindən qan, birindən can, məndənsə gözlərim aldı. Gözlərim də vətənə qurbandı, şəhid qanı ilə yuyulmuş, torpaqlarımız azaddır, vətənimizi bizə çox görməsin ilahi. Qarabağ zəfəri olub dünyaya bəlli, vətən üçün gözlərini qurban verib Vasif Eynəkli, geniş ürəkli, görən qəpli, geri dönməz Vasif Eynəkli, geri dönməz Vasif Eynəkli. Allah şəhidlərimizə rəhmət eləsin, yerlərdə uca olsun. Şəhidlər bizim üçün ən müqəddəsdir, başımızın tacıdır. Şəhid anlayırlar.
Əziz tədbir iştirakçıları, tədbirimizin rəsmi hissəsi başa çatdı. Ehsan süfrəsindən sonra söz musiqiyə veriləcək. Hamısına da sağlar, şəhid bizə rəhmət etsin.
Şairə Sevda İbrahimova buyursun səhniyə. Biz sözüm yetirəksiniz də, fəxrlə deyirəm, hər zaman mən də Murad oğlum çatdı öz muradına, sahib qaldı andına, torpağına. Mən onca qeyd edim ki, vətənə sevdalıları, öz qəhrəmanlar, hər rəhdə bir qoca əfsanəyə döndülər. Şəhərinin müəllifiyəm, hər bir yigit dövlətlərimiza ilham olunur. Və mənim şəhid anası mahnım belə yüzlərlə şəhid ailələri ondan tanır, şəhid dövlətlərimizi yetirir, xatırlayır. Və onunla mən də qürur duyuram ki, az da olsa dənizdə bir damla olaraq mənim də bir tövbəm var. Ana fəryad qoparır üsyan edərək, şəhid balam mənim canım deyərək, nalə çəkir o səssiz içində, laylalarla onu əzizləyərək. Oğluma əmanət verdim vətənə, bir daha qaytarıb vermədi mənə, bir düşmən gülləsi əziz balamı, müsrəçli bayraqda büçdü kəfənə. Nəzirlər söylədim onun adına, xoşbəxtlik gətirsin xoş həyatına, gözümlə oxşadım oğul boyumu, döndüm ürəyimi ah fəryadına. Oğullar yurdumuz Azərbaycanın, damarda qanımdır o mənim canım. Geri dönsən dedi sənin oğlundan, dönməsəm olacam bütün cahanın. Oğlumun dünyası qara boyandı, dünya pəncərəsindən xəfif boylandı. Tanrıdan qisməti yəqin bu itmiş, şəhidlik köynəyin əyninə geymiş. Qayalar üstündə yosunlu mamır, danışır sırrını geyişə bilən, ələklər ruhunda göyün üzündə, Murad oğlumla görüşə bilən. Allah şəhid yollarımızın uğuşa deyilsin. Çok sağ olun ki, dinlediniz. Ve ben
Tanrı mənə qismət etdiyi ömür payını əziz şəhidlərimizin xatirəsini yad etmək üçün hər zaman davam etdirməyə hazıram. Bu misyonu Allah Teala mənə verdiği için Tanrı'ya çok büyük teşekkür borçluyum. Sağ olun, çok sağ olun. Vaxtınızı mən çoxladım. Özgürlük sayın beni. Sağ olun. Sağ olun, çok sağ olun. İlkin etmem olsa olmasa bu servisinde güzel etmeniz işte. Salam verirəm. Bu değerli ve müteber tədbirin bütün iştirakçıların Allah rəhmət eləsin. Bütün şəhidlərimizə və Murad balamızın ruhu şad olsun. Bütün şəhidlərimizin ruhları qarşısında baş əyirik, əzizlərinə, valideynlərinə səbir diləyirik Allah'tan. Var olasınız.
Teşekkür ederim hər birinizə. Bir daha Allah'tan şəhidlərimizə rəhmət diləyirəm və qazi qardaşlarımızı xahiş edirəm. Yaxşı-yaxşı alqışlayaq. Çünki qazi qardaşlarımız şəhid qardaşlarımızın yadigarlarıdır bizlərə. Və onlar da mən deyərdim ki, o şəhidlərimiz qədər bizim üçün ucadır, dəyərlidir. Allah onlara can sağ Murat şəhidin qonaqları, Laura ana, Laura anamızın timsalında bütün analarımızın qarşısında baş əyirəm. Vətənimiz uğrunda canından keçən igid oğulların qarşısında baş əyirəm. İgid qazi evlatlarımızın, oğullarımızın qarşısında baş əyirəm. Şəhid yarlarının, şəhid övladlarının, atalarının qarşısında baş əyirəm. Bayaq şəhidimizin atası dedi ki, qarşınızda baş əyirəm. Yox ata, biz sizin qarşınızda baş əyirib. Və fürsətdən mənə verilən bu fürsətdən istifadə edərək Murad şəhidimizə qələmə aldığım bir şeiri sizin nəzərinizə çatdırıram. İcazənizlə. Çatdı öz muradına, göz dikilib yurdumuz Qarabağa. İstəyirəm şəhid olan mən, ata. O yazmışdı xatirə dəftərində, izin salsın öz adıyla tarixdə. Çəkələş dedi əziz atamız, biz dərdliyik, sağalmazdı yaramız. Belim sındı, oğlum şəhid gələndə, dodağım titrədi Murad deyəndə. Gözü yaşlı qalmışdı, üzüntülü, qan qırmızı, müzgülü də üçülü, almışdı sevdiği göz üçün gözü. Elə bir hava var ki, sanki burada çox müqəddəsliklər var. Çünki şəhidlər qeyri-adi bəndələrdir. Allah onları yarattı, öz vətənini, torpağını, ana bacısını qorusun və Azərbaycan qədər dünyada heç bir yerdə şəhid olmuyor. Azərbaycan şəhid verən ölkə kimi igiddir, qəhrəmandır. Bu şəhidlər bizim başımızın tacıdır. Mən həmişə bacılarıma deyirəm ki, tək siz ağlamırsınız, üzülmürsünüz, siz hətta çox qürurla, göz yaşlarımız qürurla axır. Şəhidlərimiz Azərbaycan analarının, mənim, sənin və bütün anaların, onların qarşısında baş əyirik, onlara borcluyuq və mən dövlətimizə təşəkkür edirəm ki, bizim şəhidlərimiz və qazilərimiz canlı şahidlərdir. Canlı şahidlər. Onlar şəhidlərimizin şəhid olmaq mərasimində, yanında olur. Onlar da şəhid olanlardır. Amma onlar bu şəhidliyin yəni şahidləridir. Çox sağ olun. Çok sağ olun ki bizim Azerbaycanımıza değil. Sağ olsun bizim Azerbaycanımız. Analarımızın başı daim canlı olsun. Çünkü Azerbaycan hanımları dünyanın en güzel, en isti, en sıcak kadınlarıdır. Öpürəm sizi. Allah şəhid Murad balamızın yeni rəhmət eylesin ve bütün şəhidlərimizin qarşısında baş əyirəm. Bir ana kimi, bir nənə kimi, bir bacı kimi, bir bibi kimi, bir hala kimi. Allah rəhmət eylesin. Ruhlar şad etsin.
TV alınan sonra 5 şey yalan Eşk olsun Azərbaycan əskərinə, değerli gazilerimiz, bir ana kimi baş əyirəm qarşınızda. Çok sağ olun bu sevgiye giren Azerbaycan'a göre gayretli oğullar. Allah ömür versin analarımıza. Çok sağ olun. Siz de sağ olun Gülsel Hanım. İndi isə söz verilir değerli muğam ifaçısı Mürəvəm Mürəvəm. Çok sağ olun. Ben de herkesi aralıksız bizim şehit valideynleri salamlayıram. Benden özgürüm bu güzel analarımızın. Ruhu şad olsun. Murat kardeşimizin. Bütün şehitlerimizin ruhu şad olsun. Onlara biz TV alınan sonra 5 şey yalan
şehit oldum ki bu cansın bakıra. Teşekkürler Murat. İndi ise sözü veririk güzel xanəndəmiz Kamilə Nəbiyevaya. Lara xanım, Allah sizə səbir versin, əllərinizdən öpürəm. Mən çox xoşbəxtəm, ona görə ki, şəhid Murad Arzulayevlə eyni məhəllədə yaşamışam. Nə xoşbəxtəm, həqiqətən özümü xoşbəxt istəyirəm. Allah rəhmət eləsin, şəhidlərimiz ölmür, onlar hər zaman bizim qəlbimizdədirlər. Allah sizləri var eləsin, əllərinizdən öpürəm, əziz şəhid analarımız, var olasınız. Bir alman sonra 5 yıl yalan. Ama biz geliyoruz ha. Bir alman sonra 5 yıl yalan. Ama biz geliyoruz ha. Əziz tədbir iştirakçıları, bu günləri Arzulayev Murad Təşəkküroğlu mövluduna həsr olunmuş tədbirimiz başa çatdı. Allah rəhmət etsin. Thank you.
Bir alman sonra 5 şey yalan. Ama boş biz geliyoruz ha. Bugün bir şehidimiz, canımız şehidimizin Muradın mevluduna yığışmışdır. Bir şehit tədbiri də beləcə başa çatdı. Və bugün anasının istəyi olaraq, Laura xanımın istəyi olaraq hüzün məclisi, hüzün mərasimi kimi deyil, toyu olmamışdı Muradın. Sanki bir baş tutmamış bir toy mərasimi kimi, bir şadyanalıq kimi olmasını istəmişdi. Və məhz belə də bir tədbir oldu. Allah bütün şəhidlərimizin ruhunu şad, məkanını, cənnətin ən əziz güşəsi, məqamını Peyğəmbərimizə qonşu eləsin. Onların ruhu hər zaman Azərbaycanımızı, dövlətimizi, dövlətçiliyimizi, o taylı bu taylı bütün vətənimizi qorusun, bütün xalqımızı qorusun, onların ruhu dəstək olsun. Və unutmayaq şəhidlərimizi, heç bir zaman unutmayacaq da. Biz hər zaman qeyd edirəm ki, biz
sadəcə dünyamızı dəyişəcəyik. Amma onlar elə bir məqamda, elə uca bir zirvədə, elə uca bir məqamdadılar ki, Azərbaycan var olduqca onlar heç bir zaman unudulmayacaq. Beləcə, dəyərli izləyicilər, Muradların sayəsində Azərbaycan yaşayır, var olur. Allah hamısına rəhmət eləsin. Dualarınızı əskik eləməyin şəhidlərimizdən. Var olun. Ondan sonra 5 il yalan Olaq dönəcəm mən sənə artıq azaldı yurdumuz yolumuz bitib tükənibdi o qandalım artıq azaldı yurdumuz yolumuz bitib tükənibdi o qandalım